Bugün Cənubi Qafqazın ən güclü dövləti Hərbi Hava Qüvvələri gününə qeyd edir. 1992-ci ildə Milli Ordunun Hərbi Hava Qüvvələri ayrıca bölmə kimi təsis olunub. Azərbaycanın ilk hərbi pilotu Fərrux Ağa Qaybov olub. O, 1-ci Dünya Müharibəsində almanlara qarşı keçirilən hava əməliyyatlarında fəal iştirak edib və indiki Belarus ərazisində gedən döyüşlərdən birində həlak olub. Azərbaycanın ikinci müstəqilliyi dövründə 1992-ci ilin aprelin 8-də isə baş leytinant Vaqif Qurbanov keçmiş Sovet ordusunun Stalçay aerodromundan Su-25 döyüş təyyarəsini qaçaraq Azərbaycan ordusuna gətirir. Bununla da Azərbaycan hərbi hava qüvvələrinin ilk qırıcı təyyarəni arsenalına qəbul edib. Az sonra Nasosna indiki Hacı Zeynal Abdin Tağıyev, hərbi aviasiya alayının komandiri polkovnik Vladimir Kristov, eyni zamanda Azərbaycan hərbi hava qüvvələrinin ilk komandanı və Dəllər aerodromunun xidmət edən polkovnik leytenant Aleksandr Pleşin səyləri nəticəsində bu bazalardakı Sovet aviasiyasının məxsus təyyarələr Azərbaycan ordusunun tabiçiliyinə verilib. 1992-ci ildən Azərbaycanda hərbi hava qüvvələri ilə islahatlar dövrü başlanıb. Həmin bu qurumun strukturu milliləşdirilib. General-mayor Rail Rızayev hərbi hava qüvvələrinin komandanı təyin edilib. Bir qədər sonra hərbi hava qüvvələri hava hücumundan müdafiə qoşunları ilə birləşdirilib. General-leytenant rütbəsi alan Rail Rızayev hərbi hava qüvvələri və hava hücumundan müdafiə qoşunlarının komandanı kimi fəaliyyətini davam etdirib. 1997-ci ildə Azərbaycanın Ali Hərbi Təyyarəçilik Məktəbi ilk milli hərbi təyyarəçilərimiz buraxılışına başlayıb. Beləliklə, 2005-ci ildən Azərbaycanda müdafiə ayrılmış və vəsaitlərin əhəmiyyətli hissəsi məhz hava qüvvələri və hava hücumundan müdafiə qoşunlarının dirçəlməsinə sərf edilib. 2008-2010-cu illər ərzində hərbi hava qüvvələrinin avioparkı modernləşdirilib. Hazırda Azərbaycan hərbi hava qüvvələrinin pilotları MDV məkanında ən çox uçuşlar keçirilmiş pilotlar sayılır. Azərbaycan pilotları əsasən Azərbaycan Ali Hərbi Təyyarəçilik Məktəbində hazırlanır. Türkiyə, Ukrayna, ABŞ və digər ölkələrin müvafiq ixtisaslaşma kursları və təlimlər keçirirlər. Biz də öz növbəmizdə Hərbi Hava Qüvvələri günü münasibəti ilə bu qurumda təmsil olunan bütün hərbçilərimizi təbrik edir, aydın fəza arzulayırıq.